Qoturluq nədir və bəzi qaşınmaların səbəbi qoturluq ola bilərmi? Qoturluq skabis şiddətli qaşınmalar, xüsusilə də gecə zamanı artan xırda səpgilər, bizlərlə müşahidə olunan bir dəri xəstəliyidir. Qoturluq Sarcoptes scabi adlı balaca bir parazit tərəfindən törədilir. Hətta gözlə görünməyən balaca ölçüdə bir parazitdir. Dərinin üst qatında yaşayır, orada artıb çoxalır və dəri xəstəliyi meydana gətirir. Qoturluq dərinin ən çox biləklər, ayaq biləkləri, sinə, qoltuqaltı büküşlər, anal büküşlər kimi nahiyələrində, körpələrdə xüsusilə boyun və baş nahiyəsində və dediyimiz kimi şiddətli qaşınma ilə müşahidə olunan bir xəstəlikdir. Təmas yolları necədir? Ən çox dəri-dəri, yəni ailə üzvləri arasında ümumi məişət əşyalarının istifadə olunması, yəni dəsmal, cam dəsmalı, ümumi geyimlər, xüsusilə də iç geyimlərinin ümumi istifadəsi zamanı tələbə yataqxanalarında, uşaq bağçalarında xüsusilə sürətlə yayılan bir xəstəlikdir. Qoturluq xəstəliyinin müalicəsi varmı? Əlbəttə ki, var. Vaxtında dermatoloq tərəfindən təyin olunmuş mayzlar və losyonların istifadə olunması, şəxsi gigiyena qaydalarına yüksək dərəcədə riayət olunması bunlara nə aiddir? Xüsusilə də iç geyimlərinin yuyulub dezinfeksiya olunması, yataq örtüklərinin tez-tez dəyişilməsi və dezinfeksiya olunması və əgər ailə üzvlərinin birisində belə qoturluq varsa, tamamilə ailə üzvlərinin hamısının müalicə olunması doğru bir haldır. Qoturluq xəcalət verici deyil, vaxtında diaqnoz qoyulub müalicə olunduqda tam sağalan dəri xəstəliyidir.